Salam alaykum, məraqəmat kanalına xoş gəlmisiniz. Bu riyazi bir pleylistinin 80-ci videosudur. Biz bu videoda sayların 3-cü özelliğini, yəni faktorialı işləyəcəyik. Faktorial nədir? Deməli n faktorial n natural ədəd olması şərtilə 1-dən n-ə qədər olan ədədlərin hasilidir. Diqqət etsəniz, n naturaldır, yəni 0 üçün bu keçərlidir. 0 faktorial sadəcə olaraq qəbul olunur. Qayda olaraq 0 faktorial nədir? 1-dir. O zaman 2 faktorial 1 * 2-dir, 2 edir. 3 faktorial 1 * 2 * 3-dür, 6-dır. 4 faktorial 1 * 2 * 3 * 4-dür, 24. Və s. bu şəkildə faktorialı görmüş olduq. O zaman sıradaj sual 6 faktorial bölək 4 faktorial. 6 faktorial nədir ki? 1 vur 2 vur 3 vur 4 vur 5 vur 6-dır. Bəs bura qədər 1 vur 2 vur 3 vur 4 nədir? 4 faktorialdır. O zaman 6 faktorial 4 faktorial vur 5 vur 6-dır. Bunu bir də nəyə bölürəm? 4 faktoriala bölürəm. 4 faktoriallar gedir. 5i də 6-ya vuranda cavabı necə tapıram? 30-a tapıram. Bəs 30-cu 3-cü suala baxaq. 20 faktorial 20 faktorial nədir? 19 faktorial vurulsun 20-dir, düzdürmü? 19 faktorial vurulsun 20 vurulsun 8 faktorial bölünsün 9 faktorial nədir? 8 faktorial vurulsun 9-dur. Vurulsun bir də 19 faktorial. 19 faktoriallar getdi, 8 faktoriallar getdi, qəriryənə qaldı. 20 bölünsün 9 qaldı. N+1 faktorial bölünsün N faktorial. Baxın, məsələn, 10 faktorial nədir ki, 1-dən 10-a qədər olan ədədlərin hasilidir. Yəni 10 vurulsun 1-dən 9-a qədər olan ədədlərin hasilidir. Yəni 10 vurraq 9 faktorial. O zaman n+1 faktorial nə deməkdir? n+1 vurulsun ondan 1 çıxın n faktorialdır. Bu da eyni zamanda n+1 vurulsun n vurulsun n-1 faktorialdır. Həmişə şey belə ümumiyyətlə davam eləmək olar. O da n+1 vurulsun n vurulsun n-1 vurulsun n-2 faktorialdır. Biraz da bu mövzusu üstə düşünsəz cavabı öz-özü aydınlaşdıra biləcəksiniz. Bəli, yani, sıradıcı 8 faktorialın yerinə mən yaza bilərəm 6 faktorial vurulsun 7 vurulsun 8 çıxılsın 6 faktorial. Burdan 6 faktorialı mötərizə xarizədən çıxararam, qalar 7 vur 8, 56 çıxılsın 1 55. Məxrəcdə isə 6 faktorialın yerinə yaza bilərəm 6 faktorial plus 7 faktorialın yerinə yaza bilərəm 6 faktorial vurulsun 7. Burdan da 6 faktorialı mötərizə xarizədən çıxarsam 1 plus 7 8 qalar. O zaman cavab nədir? 6 faktoriala vur 55 bölünsün 8 faktorial vur 6. 6 faktoriallar dedik edər. Baştan 8 * 6 faktorial, geriyə nə qalar? 55 bölünsün 8 qalar. Sıradakı 6 faktorial + 7 faktorial bərabərdir 6 faktorial vurulsun x. Burdan 6 faktorial + 7 faktorialın yerinə 6 faktorial vurulsun 7 yazaram. 6 faktorialı mötərizə xariciyə çıxardanda qalar 1 + 7, o da olar 6 faktoriala vurulsun 8. Görünür ki, x-in yerində nə ça durur? 8 durur. Sonuncu sual 6 faktorial 7-yə vursam olar 7 faktorial, 8-ə vursam 8 faktorial, 9 faktorial, 10 faktorial. Deməli x faktorial 10 faktorialsa x nə necədir? Aydınadakı 10dur. 12-ci sual n faktorialın yerinə yaza bilərəm n vurulsun n-dən 1 vurulsun n-dən 2 faktorial. Bölünsün n-dən 2 faktorial. n-dən 2 faktoriallar getdi = 70. -yə. Qaldı ki, n vur n çıx 1 beraber 72'ye. Tabi ki, buradan n'in 9 olduğu gün kimi ortada 9 vur 8 72. Ve sonuncu. Y bölünsün. Y! X, y faktoriyel böyle x faktoriyel 7 8. Demek bu 100 faiz belaymış. 15 faktoriyel bölünsün. 6 faktoriyel imiş ki, bu 1 var, 2 var, 3 var, nəhayət 6 var, 7 var, 8 var, 9 var, 15 bölünsün. 1 var, 2 var, 3 var, 6. Bu 6'ya kadar geçsin, geriye kalsın 7 var, 8 var, 9 var, 15'e kadar. Deməli x y = 15-ə x = 6-ya. Cəmi də nə eləyər 21 eləyər. Bəli bu sonuncu sualımızdır. Gələn videolarda görəkənədək sağ olun.